Bakı şəhəri, Sabunçu rayonu, 155 nömrəli tam orta məktəbi, ibtidai sinif müəllimi Məmmədova Vəfa. Bugünkü mövzuya başlamazdan əvvəl, gəlin belə bir məsələyə baxaq. 2 qabda 18 alma var. İkinci qabdakı almaların sayı birinci qabdakı almaların sayından 4 dənə çoxdur. Hər qabda neçə alma var? Siz indiyə qədər bu tipli məsələləri ədədləri seçib iki şərti yoxlamaqla həll edirdiniz. Baxdığımız məsələdə birinci şərt 2 ədədin cəminin 18 olması, yəni 2 qabdakı almaların sayı, ikinci şərt isə 2 ədədin fərqinin 4 olmasıdır. Beləliklə, cəmi 18 fərqi 4 olan ədədləri tapırıq. Bu ədədlər 11 və 7-dir. 11 üstəgəl 7 bərabərdir 18. 11 çıx 7 bərabərdir 4. Lakin məsələnin şərtindəki ədədlər böyüdükcə, seçmə və yoxlama yolu ilə bu tip məsələləri həll etmək çətinləşir. Belə olduğu halda bu tip məsələləri həll etmək üçün hansı əlverişli üsuldan istifadə etmək lazımdır? Bu tip məsələləri adətən tam hissə modeli çəkməklə həll etmək daha məqsədə uyğun hesab edilir. Bugünkü dərsimizin mövzusu da məhz cəm və fərqinə görə məçhulun tam hissə modeli çəkməklə tapılmasına aiddir. Elə isə gəlin, mövzumuzla bağlı bir məsələnin həllini nəzərdən keçirək. Nərminə və Aytən kitab oxuyurlar. Onların oxuduqları iki kitabın cəmi 560 səhifəsi var. Nərminənin oxuduğu kitabın səhifələrinin sayı Aytənin oxuduğu kitabının səhifələrinin sayından 20 səhifə çoxdur. Onların hər birinin oxuduğu kitabın neçə səhifəsi var? Məsələnin şərtinə uyğun tam hissə modelini addım-addım çəkək. Tam iki kitabın səhifələrini birlikdə sayı. Hissələr Aytənin oxuduğu kitab, Nərminənin oxuduğu kitab. 1. Aytənin oxuduğu kitabın səhifə sayını bir hissə olmaqla bir düzbucaqlı ilə göstərək. 2. Nərminənin oxuduğu kitabın səhifə sayını isə Aytənin oxuduğu kitabı göstərən bir düzbucaqlı və üstəgəl 20 səhifə artıq ilə göstərərək. Nərminənin oxuduğu kitabın artıq səhifələrini cəmdən çıxsa, hər iki kitabın səhifə sayı bərabərləşər. Hər birinin səhifə sayı Aytənin oxuduğu kitabın səhifə sayı qədər olar. 560 çıx 20 bərabərdir 540 səhifə. Aytənin oxuduğu kitabın səhifə sayını tapaq. 540 böl 2 bərabərdir 270. Beləliklə, Nərminənin oxuduğu kitabın səhifə sayını tapa bilərik. 270 üstəgəl 20 bərabərdir 290. Növbəti baxacağımız məsələdə isə 3 məlumata uyğun cəmdən söhbət gedir. Yəni, 3 toplananın cəmindən və onların müqayisəsindən istifadə etməklə məsələni həll edəcəyik. Samirin, atasının və babasının yaşlarının cəmi 131-dir. Samirin atası babasından 35 yaş kiçik, Samirdən isə 30 yaş böyükdür. Samirin babasının neçə yaşı var? 1. Məsələnin şərtində verilmiş hər məlumata uyğun hissələr çəkək. Oğulun yaşı atasının yaşını göstərən hissədən kiçik, babanın yaşını göstərən hissə isə atanın yaşını göstərən hissədən uzun olacaq. Onların yaşlarının cəmini böyük mötərizə ilə göstərək. 2. Baba və oğulun yaşlarını göstərən hissələri şərtə uyğun olaraq atanın yaşı ilə bərabərləşdirək. Samirin və babasının yaşını atasının yaşına bərabərləşdirmək üçün
Samirin yaşına 30 əlavə etməli, babasının yaşından isə 35 çıxmaq lazımdır. Bu dəyişmələri cəmdə də etməliyik. Yəni, cəmin üzərinə 30 əlavə edib 35 çıxsa, nəticə atanın yaşının 3 qatını göstərəcək. İndi isə gəlin hesablamalara baxaq. Birinci addım 131, üstəgəl 30, çıx 35, bərabərdir 126. 2. Atanın yaşı 126 böl 3, bərabərdir 42. 3. Samirin yaşı 42 çıx 30, bərabərdir 12. 4. Babasının yaşı 42 üstəgəl 35, bərabərdir 77. Gəlin nəticəni yoxlayaq. 42 üstəgəl 12 üstəgəl 77 bərabərdir 131. Beləliklə, bugünkü dərsimizdə biz cəm və fərqinə görə məçhulların tapılmasını tam hissə modeli çəkməklə yerinə yetirməyi öyrəndik. Bununla da bugünkü dərsimiz sona çatdı. Diqqətinizə görə təşəkkür edirəm.